Salam dostlar, hər birinizi salamlayıram. Bu günləri YouTube kanalımda bəzi məlumatlara baxırdım və Qızılgülün çiniklənməsi ilə bağlı iki dənə müxtəlif variant gördüm. Ki, versiya gördüm. Necə çinikləyirdilər, çiniklik kökləndirmək istəyirdilər. Və yadıma düşdü ki, məndə evdə suyun içində olmuş, suyun içində qalmış bəzi sarmaşıq Qızılgül budaqları var. Onları həminki qayda ilə çiniklənmək istəyirəm. Bunlar düzü yadımdan çıxıb evdə qalıblar. İşdəkiləri əkmişdim, bunları evə gətirdim, kəkərim, sonra yadımdan çıxıb qalıb, suyun içində saxlamışam və belə pöhrələr verib suyun içində. Amma heç bir kökü falan yoxdur. İndi sizinlə bərabər bunun ikisini bir növ çinikləyəcəm, digərlərini fərqli növ və yolda oba yel iynəli şam ağacıdır. Bunun da bu çiniklənməsi Rusiyada tanınmış bir professor var. Professor Məmmədov. Onun etdiyi proseduru eləmək istəyirəm. Görək nə alır. İlk öncə başlayaq Qızılgüldən. Deməli, nə elədilər? Hə, onu vurğulayım. Deməli, birinci nə elədilər? Orada götürdü 1 litr suya 1 çay qaşığı bal, 1 çay qaşığı aloe suyu və bir xörək qaşığı kül əlavə elədi. Bunu qarışdırdı və suyun içində budaqları 8 saat saxladı. Çünki məndə 8 saat olmadı, hardasa bir 5 saatdır. Bunu etdikdən sonra birinci metod belə nə elədi? Bunun bu hissəsini, aşağı hissəsini tən ortadan böldü. Mən də bölürəm, görək, bölə biləcəm. Aha, alındı. Böldükdən sonra adi zubaşiskadır. Zubaşiskanı ortadan bölmüşəm, bir balaca qusur götürmüşəm. Bunu saldı bunun içinə. Saldı bunun içinə və belə bu formada bunu araladı. Bu birisini diləyək. Belə bir formada 2 ədəd çilingi alındı və bu çilingləri taxta ovuntusu, apilkanın içinə bastırdı. Bucaq altında apilkanın içinə bastırıram. Bastırdım, burada məndə ardası qaldı 1, 2, 3 göz. Bir göz buradadır, bir artıq yarpaqlayıb, bu da yarpaqlamaq istəyir. Üç göz burada qaldı. Bunu da biraz da aşağı itəyəliyim. Və bunu da bucaq altında bunu da əlavə eləyib bura. Belə bu formada. Amma onu vurğulamaq istəyirəm ki, apelkanı ilə taxta ovuntusunu islatmaq lazımdır. Yəni, tam nəm olmalıdır. Bunu etdikdən sonra bütün bu dipçəyi kül qarışıq yerləşdirdi bir salafan klokun içinə. Şəffaf. Salafan klokun içinə və bunun ağzını bağladı. Mən bir əzində hazırlıqsız olduğum üçün lazımlı şəffaf klokum yoxdur. Bunu indi hazırlayacağım. Üstə vaxt keçirdi, ona görə məcburam bunu tez eləməyə. Ağzımı bağlayacağım. Ağzımı bağladıqdan sonra orada verilən məlumata görə 3 həftə
saxlamaq lazımdır. 3 həftədən sonra onların dediyinə görə artıq bu kök verməlidir. Və bunu da qoyuruq şimal pəncərəsinə. İkinci üsulda necə edirdim? Bəyəfki kimi çiniklərindir. Bu çiniklər yarpaqlasalardan da bəziləri ölüb, bunu yenə də görək nə olur. Orada nə elədilər? Qayçı, qayçı nə elədi? Mən qayçını eləməyəcəm. Müəyyən bir hissəsini bağ qayçısı ilə çərtirəm. Yəni, qabıq hissəsində tətlər yaradacam. Kamera düşəcəyini bilmirəm, düşəcək ya yox. Amma bıçaqla bunun üzərini qızıram. Bir. Həm kamerada düşəcək ya yox, buradan baxsanız görəcəksiniz. Çərtmişəm bunları. Eyni şey bununla da edək. Gördüyünüz kimi necə pöhrələr verib. Bu da qeyd edin ki, bu sarı sarmaşıq qızıl güldür. Əfəl mənim gəlin həyətindən bunu götürmüşəm. Hazırdır bu da. Bunun artıq hissəsini kəsək. Sadəcə olaraq bunun o birisi üsullardan fərqi ondan ibarət olacaq ki, bunu elə suyun içində saxlayacağım. Fikir versəz, biraz su saxladım. Bunu çilikləri yerləşdiririk bu suyun içinə. Suyu azaldıqca buna su əlavə etmək lazımdır və bunu da ki, deməli, şüşə hissəsini tünd bir kardonla nənəsə bağlamaq lazımdır ki, içərisi qaranlıq olsun. Bunu da haradasa 3 həftə saxlamaq lazımdır. Yəni, baxıb özünüz görəcəksiniz. Yəni, bu hissələrində, bu çərtmiş hissələrində ağ köklər və yaxud da ki, ağ belə çıxıntılar, yumrular olmalıdır. Əgər onlar yaranıbsa, ondan sonra artıq bunu əkmək olar. Bu oldu qızıl gülün çiniklənməsi. İndi keçək şam ağacının mavi yel. Bunun üçün nə edirik? Budaqlar düzdür, balaca oldu. Bunu yolda gələrkən maşını saxladım. Bağ qayçını demişim, maşında olur, budaqları qırdım. Mənə bunun üçün nə edirik? Normalda olmalıdır 15-20 santı. Bu alt hissələrindəkiləri təmizləyirik. Bunları da təmizləyirik. Bu biraz çoxdur yarpaqları. Üst hissəsində 3 dənə budaq saxladım. Eyni şey bununla deyək. Burada da 3 dənə saxladım və onun alt hissəsindəki yarpaqlarını təmizləyirəm. Təmizlədikdən sonra onun çilingin qabığını soymaq lazımdır.
2000 gün qabağını biraz soydum. Qabıq səsini zədələdim. Eyni şeyi bu birisi ilə də eləyək. Bunun biraz düyünü var burada. Düyünü götürək. Eyni qayda ilə bunu da qabıq hissəsini soydum. Qabıq hissəsini soyandan sonra ideal variant Arni Rost. Onların hər hansı birinə basıb torpağa basdırmaq lazım idi. Mənim karnivinin bağda qaldığı üçün heç nəsiz edəcəm. Və bunu artıq drenajı olan, yəni altında ya çıngıl olsun, ya penoplast olsun, ya adi elə işinə tapa bilmirsinizsə, plastmas butulkaların qapaqlarını dibinə düzürsünüz ki, su normal axsın. Bunu da bucaq altında torpağa bastırırıq. Dibini qəşəng çıxıram. Yerim az olduğuna görə elə bunu da bunun böyrünə bastıracağım. Biraz bunu bileyim. Dibini möhkəmləndirdikdən sonra ağzına bir dənə banka keçirdəcəm. Çünki bu biraz banka balaca oldu. Buna da yəqin ki, çox güman dəyişəcəm. Bu da hazırdır. Bunun da köklənməsi üçün haradasa bir 2 ay deyilənlərə görə, yəni Profesor Məmmədovun dediyinə görə buna 2 ay vaxt lazımdır. Bir şey vurgulamaq yadından çıxıb. Deməli, bunun üstünü klyonkasını bağladıqdan sonra içi tərləməsin deyə, artıq nəmişlik qalmasın deyə bir neçə yerindən qışınlə belə bir xırda deşiklər aça bilərsiniz. Və nəzarətdə saxlayın ki, içi çox tərləməsin, içi kif basmasın. Əgər içini kif basarsa, onda az marqanəsli su ilə emal eləyə bilərsiniz. Və hər iki, bunların hər ikisini tamamladıqdan sonra, hər ikisini yox, hər üçünü tamamladıqdan sonra bunları qoyacam pəncərəyə. Məndə şimal pəncərəsi yoxdur, amma qərb, şərq pəncərəm var. Yəqin ki, qərb pəncərəmi qoyacam. Qərb pəncərəm işıqlıdır və orada günəş daha az olur. Bu qədər. Nəticələrini sizə haradasa bir 3 həftə sonra sizə deyərəm, əgər nəsə bir effekt alsın.